Əziz hörmətlə Ekonəzər TV izləyiciləri, sizləri salamlayıram. Bildiyiniz kimi bu günləri müsəlman əhlinin müqəddəs Ramazan bayramıdır. Mən bu Ramazan bayramı münasibəti ilə bütün bazı qardaşlarımızı təbrik edirəm. Allahdan arzu edirəm ki, bütün süfrələriniz ruzi bərəkətli olsun, arzularınız üçün olsun, Allah xalqımızı, dövlətimizi üstündən bu əminamanlığı heç zaman əskik eləməsin. Şükürlər olsun ki, ilk dəfə olaraq, yəni Ramazan bayramı 30 il işğal altında olan Azərbaycanın gözəl şəhərləri, mədəniyyət mərkəzi olan, əsasən Şuşa şəhərində artıq, yəni Ramazan bayramını qeyd edirik. Bu da neçə illərin həsrəti idi, bu həsrət artıq son bulmuşdur. Bir də mən bildiyiniz kimi artıq Yardımı rayonunda və digər rayonlarda ot biçimi vaxtıdır. Ekonəzarət TV olaraq biz də gəlmişik ot biçiminə. Bu günləri mən də Yardımdan Bərzan kəndində ot biçimində özüm də iştirak edirəm və çalışıram ki, nəsə bir biraz ot biçim kəndçilərə, yəni ruzi bərəkətidir bu. Təsərrüfatla məşğul olan insanlar yəni daha yaxşı bilər bu ot vaxtı, ot biçmək. Çətindir, amma təbii ki, bərəkətlidir. Allah bərəkət versin. Allah bərəkət versin. Bəs yoruldum.